Good day, my dear students. Now let's begin our lesson. I read the text and translate it for you. Azerbaijan became a member of the Commonwealth of Independent States in September 1993. Azerbaijan 1993-cü ilin sentyabrında Müstəqil Dövlətlər Birliyinin üzvü oldu. The major obstacle of increased involvement in this organization is unresolved old conflict over Upper Qarabağ region. Bu təşkilatın qarşısında duran əsas maneə Dağlıq Qarabağ regionunda və yaxud ərazisində həll olunmamış köhnə münaqişədir, konfliktdir deyə bilərsiniz. Azerbaijan insists on Russia's closer involvement on solving the conflict based on the principles of recognition of Azerbaijan's territorial recovery in various resolutions. Azerbaijan müxtəlif qətnamələrdə Azerbaijanın tanınması, Azerbaijan ərazisinin tanınması prinsiplərinə əsaslanaraq Rusiyanın bu münaqişənin yaxından həll olunmasında iştirak etməsini təkid edirdi. İnsist onu təkid etmək deməkdir. It was adopted in international regional organization. O, yəni söhbət qətnamədən gedir. Müxtəlif beynəlxalq və regional təşkilatlarda qəbul olunmuşdur. Both sides of the conflict must observe the Russians ceasefire and support of the OSCE peace process. Both sides of the conflict, yəni konfliktin yaxud münaqişənin hər iki tərəfi must observe, yəni müşahidə etməlidir, the Russian ceasefire and support of the CS peace process. Deməli, ATƏT-in adı burada qısa şəkildə verilib, OSCE. Hər iki tərəf ATƏT-in Rusiya tərəfində müşahidə olunması altına nəzərə alınmasını tələb edirdi. Azərbaycan has joined several major international organizations since gaining its independence. Azərbaycan öz müstəqilliyini əldə edəndən bəri major international organization, yəni əsas beynəlxalq təşkilatlara, bir neçə əsas beynəlxalq təşkilatlara qoşulmuşdur. It is a member of the World Bank, Interpol, Black Sea Region, Countries Cooperation Union, Asian Development Bank. Deməli, o, həmin təşkilatların adı burada sadalanır. O, Dünya Bankının, Interpol'un, Qara Dəniz regionu ölkələrinin, müstəqil ölkələrinin yəni nəzərdə tutur. Sonra Asia Development, Asiya İnkişaf Bankının üzvüdür. Sonra, Turkey was the first country to recognize Azerbaijan as an independent state. Türkiyə, Azərbaycanı tanıyan, müstəqil bir ölkə kimi tanıyan ilk ölkə olmuşdur. Turkey became Azerbaijan's most important trading partner. Deməli, Türkiyə Azərbaycanın mühüm ticarət partnyoru olmuşdur. Trade with Russia realms significant Azerbaijan importance transportation spare parts and wheat from Russia. Rusiya ilə ticarət mümkün əsas olaraq qalmışdır. Mühüm olaraq significant burada gedir. Means significant, yəni mühüm olaraq qalmışdır. Azerbaijan imports transportation spare parts and wheat from Russia. Azerbaycan Rusiyadan ehtiyat, nəqliyyat ehtiyat hissələri və wheat, yəni burada buğda mənasında gedir, idxal edir. Trade with developed countries such as Germany, USA, Great Britain, Italy has been developed. İnkişaf etmiş ölkələrlə, məsələn,
Almanya, ABŞ, Böyük Britaniya, İtaliya və s. bu kimi ölkələrlə ticarət inkişaf etmişdir. Cümlənin tərcüməsini bir də təkrar edirəm. Almanya, ABŞ, Böyük Britaniya, İtaliya kimi inkişaf etmiş ölkələrlə ticarət daha da inkişaf etmişdir. Has been developed now da gedir. Now let us do exercise number 1. Ask question. Azerbaijan became a member of CIS in 1993. When did Azerbaijan become a member of CIS? The second, oil conflict over Upper Karabakh is the major obstacle of increased involvement. Deməli, what is the major obstacle of increased involvement? Azerbaijan has joined several international organizations since gained its independence. When has Azerbaijan joined several international organizations? Turkey was the first country to recognize Azerbaijan as an independent country. Who was the first country to recognize Azerbaijan as an independent country? Article 907 is stopped in 2002. When is Article 900 stopped? Exercise number 2, the new words of the text. Commonwealth of Independent States, Müstəqil Dövlətlər Birliyi. International Organization Conflict, Beynəlxalq. International Organization, yəni Beynəlxalq Təşkilat. Conflict, Münaqişə. Region, Region, Ərazi. Principle, Prinsiplər. Territorial Integrity, Ərazi, Ərazinin tanınması. Sonra resolution, qətnamə, peace, process, sülh prosesi, status, status, partnership, partnerluq, əməkdaşlıq, yoldaşlıq bir sözlə, democratic society, demokratik cəmiyyət, strategic, strateji, visit, görüş, governmental bodies, dövlət orqanları. Exercise number 3, choose the synonyms, partnership, əmək, bu sözlərin sinonimlər verməz. Partnership, cooperation ola bilər onun sinonimi. Gain, profit, dəyər deməkdir. Sonra, involvement, attraction, cəlb olma mənasında. Assistance, help, kömək etmək. Assistance, kömək etmək, help də onun sinonimi. Major, onun da sinonimi main, yəni əsas. Watch, görmək, to observe onun sinonimi. Resolution, qərar, qətnamə, decision onun sinonimi. Obstacle, maniyyə, çətinlik, difficult onun sinonimi. Various, müxtəlif, different onun sinonimi. Several, bir də some, bir neçə mənasında işlənir. That's all. Exercise number 4. You will do it at home in written form. Nöqtələrin yerinə sözünləri qoyacaqsınız. Bunu yazılı şəkildə yerinə yetirəsiniz. Now, success attempt you, please.